بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربمize şükürler olsun. Uca Allah'ın xeyir duası, salamı Peygamberimiz sallallahu aleyhi ve selleme, onun əhli beytinə, onun əshabına olsun. Uca Allah dualarımızı qəbul eləsin. Uca Allah təala sıxıntılarımızı aradan qaldırsın. Uca Allah təala hər zaman bizi, ailəmizi qorusun. Bu gözəl vətənimizi məkir düşmənlərin hilələrindən qorusun. Uca Allah təala bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Valideynlərimizi qorusun. Valideynlərimizi yerini cənnət eləsin. Həyatda olanların ömürlərini uzun eləsin, xeyirli, bərəkətli eləsin. Biz götürmüşdük, yəni tövhid barəsində, yəni Allah'a ibadət etmək, Allah'a şərik qoşmamaq. Ümumiyyətlə bu tövhid elmi çox incə bir elmdir. Və əsas bir elmdir. Dinimizin əsası budur. Çünki bütün cənnət, cəhənnəm məsələsi, Allah sevgisi, axirəti qazanmaq bunun üzərinə qurulub. Çünki insan bilməlidir ki, ibadət yalnız Allah üçün edilməlidir. Allahdan başqasının ibadətə payı yoxdur. Bu mövzulara biz toxunmuşduq. Bugünkü mövzumuz da çox gözəl bir mövzudur və insanların ən çox yəni elimsizlikdən deyək və yaxud da ki, bu məsələlərin incəliklərini bilməməzliklərindən Uca Allahımızın günahlarını bağışlasın. Bu səhvlərə çox düşürük. Bəbu minəşşirki nəzr li qeyrillə. Allahdan başqasına nəzr etməyin şərik şirk olması. Yəni, Allahdan başqasına nəzr etmək. Ümumiyyətlə, nəzir nə deməkdir? Əl-iltizam fi'li şey. Yəni, bir şeyi ilzam etmək. Nə mənadır? Yəni, üzərinə bir şeyi götürmək. Hansı ki, şəriət mənasında, yəni dinimizdə, dinimizdə yəni, mənası odur ki, iltizamu mükəlləf fi'lu ta'atin. Ləm təcib aleyhi bi aslı şərə. Yəni, şəriətdə özünə vacib olmayan bir şeyi üzərinə götürərək vacib etməsi. Buna deyirlər ki, nəzir etmək. Yəni, nəzirin mənası bu deməkdir. Bu, əlbəttə ki, bəyənilmir. Ümumiyyətlə, nəzir bəyənilmir. Nəyə görə? Deyir ki, oruç tutmaq. Oruç tutmaq gözəl bir ibadətdir. Ramazan orucu vacibdir. Amma deyək ki, bir müstəhəb oruc tutarsan və ya tutmazsan. Amma sən desən ki, misal üçün, filan işim düzəlsin, 10 gün oruç tutacağım. Artıq oruç tutmaq sənə vacibdir. Yəni, onu görə deyək ki, nə deməkdir nəzirin sözünün mənası? Vacib olmayan bir şeyi özünə ilzam edərək vacibləşdirmək. Hansı ki, 10 gün oruç tutmaq müstəhəb oruc sənin üçün vacib deyil. İstəyərsən tutarsan, istəyərsən tutmazsan. Vacib nədir? Ramazan orucu. Amma sən deyəndə ki, filan işin düzəlsin, mən 10 gün oruç tutacağım və yaxud da ki, bir heyvan kəsəcəm, artıq vacib olmayan bir şey üzərinə vacib edirsən. Yəni, nəzir sözü nədir? Mənası budur. Çünki nəzir sözündə insana bir məşəqqət var, çətinlik var. Bəzən insan görürsən ki, nəzir edir, deyir, amma onu yerinə yetirə bilmir. Ona görə dinimiz genişdir, müstəhəb əməllər edə bilərsən, etməyə bilərsən, etsən savabdır, amma müstəhəb əməlləri insanın özünə, özlərinə götürərək, ilzam edərək vacib etməsi nədir? Əlbəttə ki, bu insanda insan çətinlik yaradır, problemlər olur, bəzən yerini yetirə bilmir. Amma ki, nəzir bəyənilmir, buna toxunacaq. Amma ki, əgər bir insan nəzir edibsə, deyibsə ki, filan işim düzəlsin, xəstəliyim düzəlsin, filan işim alınsın, 5 gün oruç tutacağım, heyvan kəsəcəm qurban, hansısa bir iş edəcəm. Artıq onu deyibsə, onu yerinə yetirmək ibadətdir. Nəzir özü nədir? İbadətdir. Artıq nəzirə vəfalı olmaq nə deməkdir? İbadətdir. Çünki sən nəzir demirsənsə, onu yerinə yetirməyin Allaha itayətdir. Bunu yerinə yetirmək özü nədir? İbadətdir. Çünki Allah da Quran-ı Kərimdə möminlərin, yəni yaxşı əməl sahiblərinin sifətləri haqqında buyurur ki, yufuna bin nəzir. Nəzirlərində vəfalı olarlar. Yəni nəzirlərini yerinə yetirərlər. Artıq demirsənsə, üzərinə düşüb, onu yerinə yetirməkdir bir insana artıq vacib olur. وَلْيُوفُ نُذُورَهُمْ Nəzirlərində vəfalı olsunlar. Necə ki, buyurur Peygamber, مَنْ نَذَرَ اَنْ يُطِعَ اللّٰهَ فَلْيُطِعْ Kim nəzir edibsə ki, Allah itaət etsin, o itaəti yerinə yetirsin. Ona görə də ibadətlərin növləri əlbəttə ki, çoxdur. İbadət nə deməkdir? İsmin cəmi'un لِكُلِّ مَنْ يُحِبُّ اللّٰهُ وَيَرْضَ Allahın sevdiği, razı qaldığı sözlər, əməllər, istər zahiri olsun, istər batin olsun, buna nə deyilər? İbadət. Bu ibadətləri ki, Allah da nədir? Bizlərə əmr edib. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurub. Yəni, ona görə də nəzir özü nədir? İbadətdir. Artıq demirsənsə, boynundadır.
İbadət olduğu üçün kim nəzir Allahdan başqası üçün edərsə, deməli ibadəti Allahdan başqası üçün etdiyi üçün şirk etmiş olur. Allahu Ekber. Hətta böyük şirk. Əlbəttə ki, bunları deyəndə hər zaman toxunmaq lazımdır ki, bilməyərək bir insan Allah şərik qoşarsa, əlbəttə üzr sahibidir. Böyük günah sahibidir, şək yoxdur. Çünki Allah şərik qoşmaq ən böyük zülümdür. Düşünün, balaca şirk, yəni riyakarlıq, ən böyük zülümdür. Bəs böyük şirk nə deməkdir? Yəni, dinimizdə bir insan cahilliyindən bunu edirsə, onun əməlində şirk olsa belə, cahilliyinə görə dindən çıxmaz, amma böyük günah sahibidir. Allah bizləri qorusun. Ona görə nədir? Bu elə bir mövzudur ki, bu müsəlmanları bunu gözəl izah etmək lazımdır və müsəlmanları bundan çəkindirmək lazımdır. Çünki bəziləri Allahdan başqa qeyrisinə nəzr edirlər. Misal üçün, cinlərə və yaxud da ki, Allahın salih övliyə qullarına. Yoxdurmu? Yox. Yoxdurmu? Belə şeylər var. Necə? Misal üçün, filan babaya nəzr etdim, filan qəbrə nəzr etdim, filan ağaca nəzr etdim, filan ziyarətgaha nəzr etdim, filan pirə nəzr etdim. Nəzir Allahdan başqası üçün olmaz. Və yaxud da qəbir sahibi üçün nəzir etdim, filan olsa gedib ona heyvan kəsəcəm, filan olsa filan şey edəcəm, onun qəbrindən filan şey qoyacam. Nəzir Allahdan başqası üçün edilməz. Çünki nəzir ibadətdir. Allahdan başqası üçün ediləndə ibadə nə olur? Şirk sayılır, Allah qorusun. Ona görə də zamanımızda və əvvəllər dolub, yəni insanlar elmsizlikdən, bu məsələləri bilməməzliyindən dolayı görürsən ki, çoxalıb. Gedirlər, filan qəbirdə bərəkət var, filan yerdə bərəkət var və elə zənn edirlər ki, o qəbir ona fayda verir, zərərləri uzaqlaşdırır və eynilə ona nəzir edirlər. Və bəzilərdə ki, artıq bu təcrübə olunub, filan qəbirdə, filan ziyarətgahda, filan ağacda, daşda və s. nədir? Filan şeyxdə, filan övliyədə faydalar vardır, gedir neyniyir, məqsədimə onunla çatıram və nəzir edir və Allaha şərik qoşur. Özdə böyük şirk. Bilməyənlər əlbəttə ki, Allah günahlarını bağışlasın. Ona görə də nədir? Nəzir ancaq Allah üçün edilməlidir. Və bəzən olur ki, görürsən ki, evlad dünyası, evlad gəlmi, evlad gecikir, gənclər evlənib, ay təlaşa qapılırlar, Allaha dua etmək əvəzinə və ya Allaha nəzir etmək əvəzinə gedirlər ki, filan qəbrə gedək, filan qəbirdə heyvan kəsək, filan qəbrə filan şey edək, nədir, nəzirimiz yerinə yetsin və bizə evlad olsun. Axı, sən Allahdan başqasına nəzir etdin. Olmaz Allahdan başqası üçün. Bəzən də olur ki, soruşurlar, axı, filan kəs filan qəbrə getdi, bu düzəldi, oldu. Onun düzəlməsi özü nədir? Altıdan bir imtihan. Və yaxud da ki, Allah ona yazmışdı onu. Səmmi qəbrə istədiyinə ki, Allah ona verib. Neyir? Nankörlüğü deyir ki, filan kəsə nəzir etdin, filan ölüyə, ona görə işim düzəldi. Allah-u Ekber. Daha böyük nədir? Günaha düşərəm. Bəzən də olur ki, bu özü bir imtihandır insanın, azmaz üçün səbəbdir. Ona görə dinimizdə qayda var. Husulul maqsud la yadul ala cavazil fi'l. İnsanın bir məqsədinə çatması, o çatmasında etdiyi əməlin doğru olmasına dəlil deyil. Misal üçün, içki içmək, içki haramdır. Dinimizdə haram buyurulur. Bəzən deyirlər ki, həkim yazıb ki, filan qədər içsən faydalıdır. O sənə faydalı olsa da haramdır. Çünki məqsədinə çatmaq üçün o çatanlar, o məqsədə çatanda etdiyin əməllərin doğru olması önəmlidir. O deməkdir ki, sən məqsədinə çatırsansa, məqsədinə çatdıran hər bir haram və ya günah işin etmən sənə icazəlidir, doğrudur. Xeyr, bu doğru deyil. Və ya o işin o işə dəlildir mi? Xeyr. Və o işin icazəlidir mi? Xeyr. Hər məqsədə çatmaq üçün insan hər şeyi etməlidir mi? Xeyr. Dinimizin buyruqlarına baxmalıdır. İnsanların çoxunda bu şübhə var ki, axı, filan kəs filan yerə getdi, düzəldi. Onun düzəlməsi Allahın təqdiridir. Allah istəməsə, o heç zaman olmazdı. Ona görə deyil. Sən duana görədir. Və yaxud da ki, bu nədir? Allah-Taladan bir imtihandır insanlara. Görün, burada sadiqlə, sadiq olmayan insanların imanı burada ayrılır. Kimin qəlbi Allaha bağlıdır, yoxsa kimin qəlbi isə Allahdan başqasına bağlıdır. Və bəzən görürsən ki, ümmətin içərisində olur. Zəlalət dəvətçiləri insanları Allaha deyil, insanları qəbirpərəsliyə, qəbirlərdən və ya övliyalardan və ya salih insanlardan nədir? Köməyə, onlara yalvarmağa dəvət edirlər. Onun buyur Peyğəmbər (s.ə.s) İnnəmə əxafu alə ümməti əimmətül müzillin. Ümmətimə ən çox qorxduğum şey nədir? Zəlalət dəvətçiləri.
Zəlalət dəvətçilərin olması ki, onların səbəbi ilə insanlar nədir? Azacaqlar. Görürsən ki, o zəlalət dəvətçilərinə görə filan qəbirə gedir, birisi heyvan kəsir, qurban kəsir və yaxud da ki, Allahdan başqasına istəyir. Hətta bəzən ağacdan, daşdan, bir əskidən, bir parçadan və s. və s. Və ya Allahdan başqası üçün bir başa kəsir və ya qəbirdən, daşdan, ağacdan təbərrük gözləyir və ya bəzən gedib qəbirləri tavaf edirlər və yaxud da ki, ey filan kəs, mədəd, kömək ol, ey filan, ey seyyid, kömək ol. Bəzən də görsən ki, Allahı qoyub filan övliyə və ya filan kəs bütün ehtiyacların qapısıdır. Bəbul həvayic, əstəğfurullah. Bütün ehtiyacların insan Allahdan istəməlidir. Allahdan başqa insan necə ola bilər ki, bütün ehtiyacların qapısı olsun? Bu şirk deyilə nədir? Yəni, Allahdan istəmə, Allahın yaratdığı insandan istə, Allahın yaratdığı insan nədir? Bütün ehtiyacların qapısı. Kim deyib bunu? Quranda mı deyilir? Peyğəmbərimiz deyib bunu? Xeyr. Bu, insanların özlərindən uydurduğudur. Necə ola bilər insan bütün ehtiyacların qapısı olsun? Özdəki dünyadan köçüb gedəndən sonra. Bütün ehtiyacların qapısı Allahdadır. Allahdan istənilməlidir. Hətta Məkkə müşrikləri çətin anlarında gəmiyə mindikləri zaman Allahdan istəyərdilər, Allaha şərik qoşmazdılar. Onlar sahilə sağ-salamat çıxanda Allaha şərik qoşardılar. Amma bugünkü günümüzdə şirk elə yayılıb ki, çətin anında ya övlüyə kömək ol, ya mədəd kömək ol, ya filan kəs kömək ol. Allahdan istəmir, subhanallah. Sən çətin anında Allaha yalvarmalısın. Ona görə nəzir iki qismə bölünür. Əsas mövzumuzə qayda. Nədru taatin, nədru masiyə. İtaətdə nəzir, Allah asilikdə nəzir. İtaətdə nəzir nədir? Misal üçün, deyək ki, bir insan nəzir edib ki, filan işim düzəlsə, gedəcəm məciddə, Ramazan ayında 5 gün qalacam, məciddə etikaf edəcəm, məciddə qalıb ibadətlə keçirəcəm. Və yaxud da ki, gedəcəm Peyğəmbər məscidində namaz qılacam. Və yaxud da ki, filan məciddə gedəcəm. Və yaxud da ki, oruç tutacam. Misal üçün, nəzr edib. Bu məscidlərin də ziyarəti, yəni başqa ölkələrə səfər ancaq 3 məscid olar. Məscid-i Haram, yəni Kəbə, Məscid-i Nəbavi, Peyğəmbər məscidi, Məscid-i Aqsa, Aqsa məscidi. Səfərə çıxırsan ki, mən o məscidləri ziyarətə gedirəm. Yəni, belə bir nəzir. Buna deyilər ki, itaətdə nəzir. Və yaxud ki, 3 gün oruç tutacam. Və yaxud da ki, bir sədəqə verəcəm kasıba. Və yaxud da bir qurban kəsəcəm, kasıblara paylayacam. Hansı ki, bunu, insanın bunu etməsi nədir? Ona vacib deyildi. Amma nə zaman ki, nəzir etdi, o zaman onun üzərinə düşdü, vacib oldu. Ona görə də nəzir bəyənilmir. Yaxşı imkanın var, yaxşı əməlləri et və Allaha dua elə. Çünki sən nəzir etdiyində artıq sənə vacib olur və boynunda bir yükdür. Onun gibi Peyğəmbərimiz s.ə.v. nəzir etməyi qadağan edir. Qal, lə tənzuru. Nəzir etməyin. Fə innən nəzrə lə yəti bi xeyrin. Nəzirdən xeyir gəlməz. Və innəmə yustaqracu minəl bəxil. O deyil, paxıl insandan çıxar. Yəni, sənin imkanın var, qurbanı kəs, get onu kasıblara payla. İmkanın var, müstəhəb orucları tut, Allaha dua elə. Və hər hansısa bir sədəqə vermək və hər hansısa bir edilən nəzir. Ona görə, çünki nəyə görə insan itaət məsələlərində, yəni müstəhəb əməllərdə genişdir onun üçün. İstədiyi vaxt bu müstəhəb əməllər edər, istədiyi vaxt etməz, etsə savabdır, etməsə günah deyil. Tərk etməsi günah deyil, müstəhəb əməllər, vacib əməllərdən söhbət getmir. Amma o zaman ki, Allah Təala bizim üzərimizə qoymadığı bir şeyi üzərimizə götürürük, nəzr edir, o zaman bizə vacib olur. Ona görə nəzir nədir, bəyənilmir. Amma etmirsənsə nəzir, artıq sənin üzərində vacibdir, onu yerinə yetirməlisən. Allah Təala Quran-ı Kərimdə nəzr edənləri tərifləmir, nəzrlərinə vəfalı olanları tərifləyir. Ayəni bəziləri düzgün başa düşmürlər. Nəzir etmirsənsə vəfalı olmalısan. Çünki Allah buyurur, yuridullah bikumul yusur. Allah sizə rahatlıq istəyir. Və la yuridu bikumul usur. Allah sizə çətinlik istəmir. Ona görə də insan özlərinə vacib olmayan bir şeyi götürməsi əslində yəni yoxdur bu. Ona görə insan görürsən ki, aciz qalır, bəzən çətinlik çəkir, bəzən də görürsən ki, yerinə yetirə bilmir. Bəzən də insan malik olmadığı bir şey nəzir etməz.
Bir nəfər nəzər edir ki, filan işim düzəlsə, bir il dayanmadan oruç tutacağam. Axı, bir il dayanmadan oruç tutmaq birinci dinimizdə düzgün deyil. Bu, ikinci insan bunu bacarmaz. Və yaxud da birisi oruç nəzər edib ki, yazmışdı mənə dinləyicilərimi, filan işim düzəlsə, hər ay 10 dənə heyvan kəsəcəm. Neçə il bilinmir. İllərlə 10 il. Axı, sənin gücün yetmir buna. İndi deyək ki, mən bunu necə edim? Ona görə insan gücü yetdiyi şeylə nəzir etməlidir. Edirsə əgər. Amma nəzir nədir? Xeyir gətirməz. Nəzir paxıldan çıxar, deyir Peyğəmbərimiz s.ə.v. Ona görə dinimizdə belədir. Əgər imkanı var, get heyvanı kəs, kasıblara payla, deyir, Allahım, bu əməli sənin razını qazanmaq üçün etdim, sən də mənə yardım elə. Ən gözəli nədir budur? Amma Allah Quran-ı Kərimdə nəzir edənləri tərifləyir. Yəni, nəzirlərinə vəfalı olanları tərifləyir. Əgər etmirsənsə, boynuna vacibdir bu, onu yerinə yetirməlisən, yufuna bin nəzir, o kəslər ki, nəzirlərində vəfalıdır, və ya xafuna yevmən, ahirət günündən qorxurlar. Bu, alta nəyi mədhələdi, təriflədi? Nəzirlərinə vəfalı olanlar, nəzir edənlər deyil. Artıq sən nəzir etmirsənsə, o sənin nədir? Boynuna düşən bir nədir? Bir yükdür, boynunda bir vacibdir, üzərinə düşüb. Altı buyuruq Quran-ı Kərimdə həmçinin, وَمَا أَنْفَقْتُمْ مِنْ نَفَقَةٍ اَوْ نَذَرْتُمْ مِنْ نَذْرٍ فَإِنَّ اللَّهِ يَعْلَمُ Əgər bir siz nəfəqə, bir insana əl tutduğunuzda və ya nəzir verdiyinizdə, nəzir etdiyinizdə, فَإِنَّ اللَّهِ يَعْلَمُ Allah onu bilir. Yəni, vəfalı olduğunuza görə, Allah ona görə sizə mükafat verəcək. Yəni, bu ayədə nəyədir təşviq var? Nəzir etmək deyil. Nəzir etmirsənsə, nəzirinə vəfalı olmağa. Altı buyur ki, kim Allah üçün sədəqə verər və sonra nəzirlərində vəfalı olarsa. Altı Quran-ı Kərimdə bu ayədə sədəqə verməyinə, əl tutmaqla nəziri bir yerdə qeyd edir. Nəyə görə? Çünki sədəqə vermək, əl tutmaq Allah yolunda olduğu üçün nəzirlərə vəfalı olmaq nədir? İtaətdir, ibadətdir. Ona görə nəzir Allahdan başqası üçün nədir? Edilməz. Fəinna Allah yələmu. Allah nədir? Bunu bilir. Yəni, altta sizin bütün əməllərinizi görür. Əgər itayət, Allah itayət üçün nəzir etmirsənsə, nəzirində vəfalı ol. Ona görə buyurur, Peyğəmbərimiz s.ə.v-dən bu barədə bir hədis gəlir. Ayşə anamızdan gəlir. Bu hədisdəki əzəmətli bir hədislərdən birisidir. Buyurur, Peyğəmbərimiz s.ə.v-dən, Mən nəzərə ən yutiyə Allah fəl yutiyə. Kim nəzir edirsə ki, Allah itayət edəcək, itayətini etsin. Və mən nəzərə ən yasiyə Allah fələ yasi. Kim nəzir edirsə ki, O nəzri Allaha asi olmaqdır, onu yerinə yetirməsin. Çünki asilikdə nəzr olmaz. Asilikdə insan nəzrinə vəfalı ola bilməz. Mən nədir ən yurtiyə Allah? Kim nəzr edibsə ki, Allaha itaət edəcək, nəzrini yerinə yetirsin. Misal üçün nəzr edib ki, oruç tutacağım və ya ümrəyə gedəcəm, filan işim düzəlsə, və ya sədəqə verəcəm, kasıbı əl tutacağım və s. İtaətin növlərindən hansını nəzr edibsə, neyinə məlidir? Yerinə yetirsin. Vəfalı olsun. Nəyə gid? Fəliyyutu itaətində vəfalı olsun. Bu dəlildir ki, nəzir nədir? İbadətdir. Ona görə bu ibadətdə insan vəfalı olmalıdır və bu ibadəti Allahdan başqası üçün etmək olmaz. Və mən nədir ən yaxsı Allah fələ yaxsı? Kim nəzir edibsə ki, Allah asi olacaq, asi olmasın. Yəni, nəzir edib ki, misal üçün, qovumla danışmayacam, filan kəsə salam verməyəcəm, filan kəsə ziyarət etməyəcəm. Axı, qovumlu əlaqələrin kəsməkləri günahdır. Günah işlə nəzir olmaz. Bəzən soruşu dinləyicilərimiz ki, mən nəzir etdim ki, filan kəsə danışmayacam, artıq mən onu danışmaq istəyirəm, mən neyinim, axı, mən nəzirimi poza bilmərəm. Əksinə, pozmalısa, əksinə o nəziri yerinə yetirmək olmaz. Çünki Allaha asi olmaqda nəzir olmaz. Nəzir olar nədə? Allahın buyurduğu savablı əməllərdə. Həc, sədəqə vermək, qurban heyvan kəsmək, oruç tutmaq. Amma Allah asi olan məsələlərdə nəzir olmaz. Dərhal neyin əməlidir? Onu yerinə yetirməli deyil. Vəfa yoxdur. Çünki sən Allahı asilikdə nəzir etmirsən. Və həmçinin nəzir edibsə, filan işim düzəlsin, gedim filan qəbirə qurban kəsəcəm, filan övliyə üçün qurban kəsəcəm, filan övliyə üçün filan şey edəcəm. Olmaz bu nəzirdə vəfalı. Çünki nəyə görə? Allaha asi olan məsələlərə sən nəzir etmirsən. Allahdan başqası üçün heyvan kəsilməz, qəbir üçün kəsilməz, salih insan üçün kəsilməz, dünyadan köçmüş olan insan üçün kəsilməz, ağac üçün, daş üçün, ziyarət üçün kəsilməz, nəzir ancaq Allah üçün kəsilir. Deməli, belə nəzir etmirsənsə, o nəzirində vəfalı olmayacaqsan.
Olmaz. Çünki Allah'a asi olan məsələləri nədir? Nəzir olmaz. Ona görə də xülasə nədir? Nəzir nədir? İbadətdir. Bu ibadət də insan üzərinə götürübsə, yəni nəzir edibsə, artıq onu vəfalı olmalıdır, yerinə yetirməlidir. Nəziri Allahdan başqası üçün etmək olmaz. Çünki o ibadətdir. Allahdan başqası üçün edəndə, qəbir üçün, daş üçün və yaxud da ki, nə qədər şeylər var edirlər. Doğru deyil. Nəzir ancaq Allah üçün edilməlidir. Çünki bu nədir? Bu, Allaha şərik qoşmaqdır. Bəzən görürsən ki, bəzi təriqətlərdə var, filan övliyadır. Övliya üçün heyvan kəsməyi, qurban kəsməyi, onun üçün kəsirəm, onun qəbrində kəsirəm. Əstəğfurullah, nəzir heyvan ancaq Allah üçün kəsilməlidir. Savabı Allahdan qazanmaq üçün. Allahdan başqa üçün daşa, ağaca, qəbirə, pirə və s. ziyarətgaha nədir? Kəsilməz. Ona görə də Allahdan nədir? Bizləri bağışlasın, dualarımızı qəbul eləsin. Uca Allah da bizləri şərik qoşmaqdan qorusun. Bu nəzir barəsində olan bir mövzu idi, xülasə. Bunu yaxşı öyrənməliyik, yaxşı bilməliyik, yaxşı dərk etməliyik ki, bu məsələlər çox diqqətli olaq. Çünki insanların çoxu bu məsələlərdə yanlışlığa yol verirlər. Uca Allah da bizləri qorusun, ailəmizi qorusun, evlalarımızı qorusun. Uca Allah da bizim bu gözəl vətənimizi qorusun, məkir düşmənlər hilərindən qorusun, fəsadlardan qorusun, fitnələrdən qorusun. Uca Allah da bizim valideynlərimizi qorusun. Dünyasını dəyişən valideynlərimiz yerini cənnət eləsin, həyatda olanların ömürlərini uzun eləsin, bərəkətli eləsin, hidayət üzərinə eləsin, uca altı bizim övladlarımızı salih bəndlərinə eləsin. Amin.